Salam əziz izləyicilər. Bu gün mən sizə 3-ə və 9-a bölünmə qaydasını izah edəcəyəm. Bildiyiniz kimi qaydada belə deyilir. Rəqəmlərinin cəmi 3-ə və ya 9-a bölünən ədədin özü də 3-ə və ya 9-a tam qalıqsız bölünür. Bu nə deməkdir? Məsələn, iki rəqəmli bir ədəd götürək. 70 2. 72 72-nin rəqəmləri 7 və 2-dir. Rəqəmlərinin cəmi dedikdə bilirik ki, toplamaq lazımdır. 7 + 2 9-a bərabərdir. 9 vurma cədvəlindən bildiyimiz kimi 3-ə də, 9-a da qalıqsız bölünür. Deməli, 72-nin özü də 3-ə və 9-a qalıqsız tam bölünür. Və götürə bilərik böyük bir rəqəm. 375. 375-in rəqəmlərinin cəmi 3, 7, 5. Topluyuruq. 3 + 7 = 10, 10 + 5 = 15. 15 3-ə bölünür lakin 9-a bölünmür. Deməli 375 özü 3-ə tam qalıqsız bölünəcək, lakin 9-a qalıqlı bölünəcək. Gəlin bunu budaqlı bölmə ilə yoxlayaq. Gələcək videolarımızda mən sizə budaqlı və ya çubuqlu bölmədə adlandırırlar, onun bölmə qaydasını izah edəcəyəm. Siz bunu kalkulyatorun köməyi ilə də yoxlaya bilərsiniz. 375 bölünsün 3. 15 üçə bölündüyünə görə 375 də üçə qalıqsız bölünməlidir. 3 böl 3 1. 7-nin içində 3 2 dəfə 15-in içində 3, 5 dəfə. Demək, 375-i 3-ə böləndə 125 elədi. Gəl indi yoxlayaq, görək 375 həqiqətənmi 9-a tam bölünmür. 37-nin içində 5 4 dəfə. 15-də 9 1 dəfə. Və gördüyümüz kimi 375-i 9-a böləndə cavab 41, qalıq 6 alındı. Bu qaydanı biz bütün rəqəmlər üzərində yoxlaya bilərik. Ümid edirəm ki, izahım izləyənlərə aydın oldu. Hansı mövzularda, hansı mövzuların izahını görmək istəyirsinizsə, şərh bölməsində yaza bilərsiniz. İrad və təkliflərinizi bildirməyi və videomu bəyənməyi unutmayın.